Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra haberlerde görebilirsiniz. İndi isə xəbərə keçək. Oktyabrın 19-unda gözlənilən hava şəraiti açıqlanıb. Etisindən led aza verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı gözlənilir. Bəzi yerlerde intensiv olacağı ehtimalı var. Şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 14-16 isti, gündüz 17-19 isti olacaq. Bakıda gecə 14-16 isti, gündüz 17-19 isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16 isti, gündüz 19-24 isti, dağlarda gecə 0-5 isti, gündüz 5-10 isti olacaq.